Axşamınız xeyir. Turan TV-nin efirində Xəbər Var proqramının növbəti buraxılışını izləyirsiniz. Bu günlərdə hakimiyyətin Gəncədə törətdiyi təxribatın üzərindən düz bir il ötdü. Ötən bir il ərzində vaxtaşırı olaraq müxtəlif jurnalistlər, siyasətçilər, ağlı başında olan başqa bir çox soydaşlarımız bu haqda danışdılar, yazdılar. Amma mən bu haqda yenə də qısa olaraq danışacağım. Çünki indi də eyni ssenarinin təkrarlanması üçün çalışan, çağırış edən qüvvələr var və təəssüf ki, bu dəfə köyə gedənlərin də sayı biraz daha çoxdur. Söhbət təbii ki, dırnaqarası 17 noyabr inqilabından gedir o inqilabdan ki, hələ onun konkret olaraq necə, kimlər tərəfindən, hansı formada ediləcəyi də məlum deyil. Məsələn, eyni təşkilatın rəhbərliyində təmsil olunan 5 nəfərdən ikisi xalqı küçəyə qazan tavayla, balta sapıyla silahlanıb çıxmağa çağırır, digər üçü isə eyni kanaldan, eyni elektorata biz üsyanlı inqilabı səhv salmamalıyıq, inqilab dinc olur, üsyan silahlı, biz dinc inqilabı hazırlaşmalıyıq deyə xitab edir. Bədbəxtçilik də orasındadır ki, heç kim müxalifəti birliyə çağıran, amma bir studiyada Skype-dan savayı heç nə ilə birləşə bilməyən bu inqilab keşikçilərinə qardaşlar, indi biz 17-ci küçəyə əli dolu, yoxsa əli boş çıxaq sualını ünvanlamır. Bəlkə o dəyərli insanlar Gəncə hadisələrini 2 saat qalmışa qədər vətəndən 3-5 min kilometr aralıda oturub xalqın meydana çağıran məsuliyyətsiz adamların çağırışlarını unudublar. Onları bilmirəm, amma mən o adamların həmin çağırışlarını xatırlayıram. Hələ ara sıra çıxışlarında o hadisələr zamanı həbs edilib işgəncəyə məruz qalmış adamlara dəstək ifadə etdiklərinin də şahidi oluram. Bu isə indi heç nəyi dəyişmir, vaxtında məsuliyyətli davranmaq lazım idi. Bugün gələcəklə bağlı məsuliyyətsiz çağırışlar edənlər isə xalqı soyuq silahla silahlanıb, Konstitusiyanın 1-ci və 6-cı maddəsini bərpa etməyə çağırırlar. Özü də bu çağırışı edənlərin sırasında peşəkar hüquqşünas da var. Başqaları bilməyə bilər, amma hüquqşünaslar dəqiq bilməlidirlər ki, onların dediyi formada Konstitusiyanın müvafiq bəndlərini bərpa etmək sadəcə olaraq mümkün deyil, çünki bunu Cinayət Məcəlləsinin 220-ci maddəsi qadağan edir. Və bu maddəyə əsasən də Konstitusiyanın müvafiq bəndlərini bərpa etməyə çalışanlar 4 ildən 12 ilə dək müddəti azadlıqdan məhrum edilirlər. Qısası, mən də o adamlarla tam razıyam ki, bəli, həqiqətən də Azərbaycanda Konstitusiyanın hər iki maddəsinin tələbi pozulub, yəni İlham Əliyev hakimiyyəti mənimsəyərək xalqa qarşı ən ağır cinayəti törədib, amma ədaləti ədalətsizliklə, qanun aliliyini qanunları pozaraq bərpa etmək mümkün deyil, dünyanın heç yerində özünü ciddi adam, ciddi siyasətçi, xalq təəssübkeşi sayan adamlar sivil ölkədə oturub belə axmaq çağırışlar etmirlər. Bunu da hörmətli hüquqşünasın və hüquqsuzluqdan əziyyət çəkən çox dəyərli millətimin diqqətinə ərz etməyi özümə borc bildim. Gəncə hadisələri haqda bu qədər, indi isə keçək Gəncədən 150 kilometr aralıda Azərbaycan ərazilərində yerləşən, vaxtaşırı gürcü aktivistlərin hücum çəkdiyi keşikçi dağ məbədi ətrafında baş verən təxribatlara. Bəli, Azərbaycan hakimiyyətinin illərlə apardığı yaramaz siyasətin məntiqi nəticəsi olaraq, indi gürcülər də bizim ərazilərimizə torpaq iddiasında bulunurlar və gürcülər bu iddianı düz Azərbaycan əsgərlərinin nəzarət etdiyi, daha doğrusu nəzarət edə bilmədiyi Azərbaycan torpaqlarının üstündə dayanıb səsləndirirlər. Çobud ifadə olacaq, bilirəm, amma reallıq da ondan ibarətdir ki, gürcülər düz bizim gözümüzə baxa-baxa, siz gələcəklə bağlı ümidləri olmayan, keçmişini də rahatlıqla unutmağa hazır olan maymaq millətsiz deyib, təşkil deməklə də kifayətlənməyib, bunu əməldə də sübut etməyə çalışırlar. Məsələn, yalın əllə sərhədimizə gəlib əli silahlı və sərhədi pozan hər kəsə atəş açmaq səlahiyyəti olan sərhədçimizi tərki silah edərək bunu sübut etməyə çalışırlar. Azərbaycan əsgərinin başına qapaz vurub onun əlindən silahını almaq isə əslində o əsgərin yox, o əsgərin komandanının, ali baş komandanının maymaqlığıdır. Əsgərimizin başına vurulan qapazı isə dövlətimizin, xalqımızın başına vurulan qapaz kimi də qiymətləndirmək olar məncə. Ümumiyyətlə, siz gürcüləri çoxmu qınayırsınız? Mən o qədər də çox qınaya bilmirəm, çünki mənə elə gəlir, biz də gürcülərin yerində olsaydıq, qonşumuzda öz taleyinə bizim qədər laqeyd yanaşan orta nəsli, əsgərlikdən yayılmaq üçün rüşvət verən gəncliyi olan bir xalqın var olduğunu, bu xalqın bütün dəyərləri pulla alıb satmağa vərdiş etmiş insanlardan ibarət olan bir hakimiyyətin olduğunu görsəydik, biz də yəqin gürcülər kimi iddiaya düşərdik. Bəlkə də torpaq iddiasına düşməzdi, amma aydın məsələdir ki, zəif qonşumuzdan maksimum çox qazanmağa meyl edərdi. Bu, bütün dünyada belədir.
Məsələn, elə Putin də İlham Əliyev ona görə qapazaltı edib ki, o İlham Əliyevdən daha güclüdür, daha dəqiq İlham Əliyev ona yox deyə biləcək cəsarətdə deyil, onun yanında gözü kölgəlidir, dövlət maraqlarımızı da İlham Əliyev ona bu səbəbdən satır. Bunu da haşiyə çıxaraq sizin üçün qeyd etmək istədim. Bu verilişin davamında haqqında qeydlər etmək istədiyim başqa məsələlər də olacaq və onlardan biri haqda da elə indi danışacağım. Söhbət əlbəttə bu günlərin ən çox müzakirə olunan hadisələrinin birindən Goranboy rayonunda polis zabitinin havaya atəş açaraq yerdə bir sıravi vətəndaşımızı vurub öldürməsindən gedir. Yanlış eşitmədiniz, çünki mən yanlış demədim. Əgər hadisənin detallarının təqdimatında hansısa anormallıq görürsünüzsə, o da mənli deyil, hadisənin bu formada şərhi ölkənin baş prokuroru Zakir Qaralovun və ölkənin daxili işlər naziri Vilayət Eyvazovun beyninin məhsuludur. Onlar bir yerdə düşünüb ən ağıllı versiya kimi bu açıqlamanı ictimaiyyətə təqdim etməyi uyğun hesab ediblər ki, bəs Goranboyda polis göyə atəş açdı, Keanu Reeves kimi biri gəlib güllənin istiqamətini yerdəki vətəndaşa tərəf yönəltdi, nəticədə də vətəndaş öldü. Belə hadisələr dünyanın hər yerində baş verir. Xahiş edirik, heç kim bunu siyasiləşdirməyə uğursuz cəhdlər eləməsin, falan filan, təxmini belə şeylər. Bu arada Rövnəq Abdullayevin oğlunu da saat söhbətinə görə tutmadılar. Rəşad Abdullayev Azərbaycana qayıdıb Qənirə Paşayevanın qohumu ilə ailə qurdu və elə həmin ərəfədə araşdırmaçı jurnalistlər baş nazirin müavini Yaqub Eyyubovun özünün və oğlunun da bahalı saat xəstəsi olduğunu üzə çıxartdılar. Hətta jurnalistlər onların qolundakı saatların sənədlərini paylaşıb o saatların 400 min dollara alındığını da Azərbaycan xalqına, eləcə də bütün dünyaya bəlli etdilər. Bu günlərdə həm də dünya Azərbaycanda ölülərin pulla alınıb satılmasına şahidlik etdi. Belə ki, Gəncə hadisələri zamanı günahsız yerə həbs edilən Aydın Qurbanov ötən həftə həbsxanada mədə xərcəngindən dünyasını dəyişdi. Əvvəlcə mərhumun xanımı mikrofon qarşısında hökumətə üsyan etsə də, sonradan icra hakimiyyəti dəfnin bütün xərclərini üzərinə götürdüyünü açıqladı və ardınca xanım ictimaiyyətdən bu məsələnin siyasiləşdirilməməsini xahiş etdi. Dəfnə jurnalistləri hüquq müdafiəçilərini buraxmaqdan imtina etdi. Ümumiyyətlə, Azərbaycanda bu ənənənin təməli xeyli çoxdan qoyulub. Xatırlayıram ki, hökumət bir neçə il əvvəl Qarabağ qazisi olmuş, sonradan hökumətdən haqqını ala bilmədiyi üçün özünü yandıraraq öldürmüş Zaur Həsənovun ailəsini də, orduda öldürülən Ceyhun Qubadovun ailəsini də eyni qaydada sustura bilmiş deyən o ailələr aldıqları pulun müqabilində susmağa razı olmuşdular. Amma indi vəziyyət biraz daha fərqlidir, o mənada fərqli ki, məsələn, ölkəyə normal pulların axdığı dövrdə hökumət anormal siyasətin qurbanı olan adamların ailələrinə 100 minə qədər pul verirdi. İndi isə ölkədə sosial vəziyyət xeyli pisləşib, ölkəyə daha pul da gəlmir, ona görə də hökumət adamlara o qədər pul təklif edə bilmir, maksimum çalışıb söhbəti kəfən pulu ilə bağlayır. Gəncə hadisələrinin qurbanı olmuş Aydın Qurbanovun məsələsini bağladıqları kimi, Gəncə hadisələri mövzusuna gəlmişkən, vacib hesab etdiyim bir məsələni də diqqətinizə çatdırmaqda fayda görürəm. Dəyərli dostlar, dünən sosial şəbəkələrdə hansısa avara bir qrup, Əli Kərimlinin, Milli Şura sədri Cəmil Həsənlinin, Turan TV-nin rəhbəri Qənimət Zahidin dırnaqarası 17 noyabr inqilabına dəstək verəcəyi ilə bağlı mənasız bir material paylaşıb. Mən adı seçilən şəxslərin hər biri ilə ayrı-ayrılıqda əlaqə saxladım və adamlar bir mənalı olaraq hansısa sifarişli inqilabın icraçısı və tərəfi olmadıqlarını, yayılan xəbərin dezinformasiyonluğunu bildirdilər. Yəni, küyə getməyə bu qədər tələsməyin, bu da belə. Dostlar, sosial şəbəkələrdə uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkən dəyərli Arzuman Məcidinin müalicəsi üçün gərəkən pulun yığılması məqsədi ilə bir kampaniyaya başlayıblar. Kampaniyanın tarixi də təsadüfən seçilməyib. Dostlarımız ömrünün 30 ilini xalq yolunda əridən cəbhəçinin müalicəsi üçün keçirilən kampaniyanı məhz bilərəkdən AXC-nin yaranması günündə başladıblar. Əslində lazımsız, Azərbaycan reallığını nəzərə alanda isə xeyli vacib kampaniyadır. O baxımdan lazımsız deyirəm ki, çünki normal ölkələrin heç birində belə aksiyalar keçirilmir, dövlət özü vətəndaşlarına sahib çıxır. Biz isə Azərbaycanda yaşayırıq, burada dövlətin bütün dayaqları sarsılıb, dövlətə rəhbərlik edən hökumətlə vətəndaşlar arasında olan bütün bağlar qırılıb, bu səbəbdən də bizdə belə dəyərli vətəndaşlara sahib çıxmaq vəzifəsi daha imkanlı vətəndaşların üzərinə düşüb.
Ona görə də mən də öz adımdan imkanı çatan hər kəsdən bu dövlətin dövlət kimi qalmasında yaxınları ilə birlikdə əziyyət çəkmiş kişiyə yardım etmələrini xahiş edirəm. Xüsusilə o adamlardan xahiş edirəm ki, onlar bu günə qədər obyektiv və ya subyektiv səbəblərdən heç vaxt mübarizənin ön sırasında dayanmayıblar, proseslərə ancaq kənardan baxıblar. Bax, bu kampaniya məncə o adamların vicdanlarını rahatlatması üçün də bir fürsətdir. Siz bu fürsətdən istifadə edib başqalarına yardım edin ki, onlar da öz növbələrində sizin sahib çıxa bilmədiyiniz vətən üçün bir gün ağlaya bilsinlər. Salamat qalın. Arzuman Məzidi uzun zamandır ki, onkoloji xəstəliyinə əziyyət çəkir. Bu zamana qədər əlimizdən gələn ailə olaraq hər şey etmişik. Amma hal-hazırki dönəmdə maddi durumumuz buna imkan vermir. Bunu nəzərə alaraq da dostların təkidi ilə yardım kampaniyasına start vermişik. Azərbaycan səhiyyəsində xəstələr, əsasən də onkoloji xəstələrə olan münasibət hər kəsə məlumdur. Dövlət yardımı yox, bir şey yox və bu üzdən də həmçinin atam uzun illər Azərbaycanda demokratiyanın, azadlığın bərqərar olması istiqamətində böyük işlər görmüşdür. Bu hökumətlə mübarizə aparmışdır. Mən özüm də siyasi məhbus olmuşam və bu da hökumətə əsas verir ki, ən xırda güzəşlərdən belə bizi məhrum etsin və biz bu yüzdən üzümüzü tutub Azərbaycan vətəndaşlarına, imkanlı şəxslərə, ləyaqətli insanlara bizə bu yöndə kömək olmasını rica edirik.